Hoş gördü yazısan vətənlər. Çox təcili efirə çıxmaq məcburiyyətində qaldım. Yəni ermənilər bu günlərim sosial şəbəkələrdə çox aktivləşiblər və bu demək primeriyanın belə deyək atəşkəsin imzalanmasından bir balaca həvəslənib kütləvi sürətdə kütləvi informasiya vasitələrində dezinformasiya yaymaqla məşğuldular. Mən xahiş edirəm, çox önəmli bir videodur bu. Bu videonu bacardığımız qədər qruplarda yayın, çox önəmli videolar göstərəcəm. Azərbaycan əleyhinə mətləbə uyğun olmayan videolar yayılır. Mütləq bu yayılmalıdır. Bunu nə qədər bax təzə qoşulan nə qədər insan var, xahiş edirəm. Canlı yayımı video Facebook qruplarında paylaşın ki, bu məlumatı daha çox biz azərbaycanlılara çatdıra bilək. İlk öncə sizə bir video süjet təqdim edəcəm. Hələ ki qoy canlı yayım görək nə qədər çox insan baxacaq. Demək bu dəqiqə bildiyimiz kimi bir neçə gün bundan qabaq Hadrutun alınmasından bağlı artıq Azərbaycan rəsmiləri də məlumat vermişdi ki, Hadrut rəsmən alınıbdır bizdədir. Bununla bağlı video süjet də təqdim etmişik. Və bir gün öncə Komsomolska Pravdanın müxbiri demək Aleksandr Kotsa Hadrutun girəcəyindən bir 15 kilometrindən bir video süjet hazırladı. Təqdim etdi ki, hal-hazırda daha doğrusu dünənlərim mən sizə təqdim etdim, indi onu bir də təqdim edəcəm. Dedi ki, bəs bu dəqiqə biz Ermənistan ordusundan Qarabağın spesnazından gəlmişik, Hadruta girmək istəyir spesnaz. Azərbaycanın oradakı diversant qrupasını güya sıxışdırıb çıxartmaq istəyir. Və eyni zamanda bilirsiniz ki, mən fotoşəkillər, videolar göstərdim ki, Qarabağdakı qondarma rejimin başında duran, demək, Arayık Arutunyan başının dəstəsi ilə, ordusunla, könüllülərlə bərabər Hadruta 2-3 dəfə hücum eləyib, ala bilməyiblər. Bunu da göstərdim sizə. Həm də onu atəşkəslə əlaqələndirdim ki, görün, Dağlıq Qarabağda özünü rəhbər sayan adam atəşkəsi pozur göz qabağında. Özü də Facebookunda açıq-aşkar bəyan edir. Hə, deməli, bundan sonra nə baş verir? İndi bugündən başlayaraq ermənilər, bilirsiniz ki, bu meyitlərin yığılması zadı baş verəcək. Hər halda buna erməni anaları zadı təpki verməsin deyə, çox təpki verməsin deyə, bəzi itirilmiş əraziləri, bizim yəni geri qaytardığımız əraziləri öz adlarına yazırlar. Deyirlər ki, güya ki bu dəqiqələrdə bu rayon alındı, bu dəqiqələrdə bu rayon alındı. Mən sizə təqdim edəcəm. Deməli nə baş verdi? Mən söylədiyim kimi, demək Komsomolska Pravdanın Rusiyanın Komsomolska Pravda qəzetinin müxbiri Aleksandr Kotsa dünənlərin fraqment hazırladı. Bir ilk öncə o fraqmenta baxaq. Sizlə bir yerdə mən sonu sizə təqdim edim. Sonra məsələlərin üstündə dayanaq ki, söhbət nədən gedir. Deməli bu Aleksandr Kotsa məlumat verdi ki, biz gəlmişik Hadrut rayonuna yaxınlaşmışıq. Qarabağın özünü müdafiə batalyonları, spesnazları Azərbaycan ordusunu oradan çıxartmaq istəyir. Eləmi? Ya xatırlayırsınız? İndi mən sizə bunu təqdim edəcəm. В котором идут ожесточенные бои, спецназ Нагорного Карабаха выдавливает из города диверсионные силы азербайджанских войск. Вот за моей спиной узнаваемая заправка на въезде в этот город, за ней пожарище в самом городе. Бабра, Хадрута. Demeli, сейчас мы находимся в самом городе Гадруте, в котором идут ожесточенные бои. Спецназ Нагорного Карабаха выдавливает из города диверсионные силы kardeş, paylaşın bunu, çox vacib məlumatlardır. Bütün əhalimiz bundan xəbərdar olmalıdır. Olduqca önəmli bir məlumatdır. Sizlərdən olduqca çox xahiş edirəm. Nə qədər burada Azərbaycanlı mənə baxır, nə qədər Facebookumuzda qruplar var, hamısını atın bu videonu. Deməli dostlar, bu adam düz deyir. Bu Hadruta gedən yoldur. Qarabağı tanıyanlar yaxşı bilir. Bu
Hadrut'un hele gireceği değil. Bu Hadrut'a buradan arası bir 15 kilometre var. Hadrut dağ döşünde değil. Buradan düşürsen düz deriye. Bu tüslü çıkan yerler böyle Hadrut'tu. Hansı ki burada döyüş gelir. Bu isə Hadrut'a girecek de, belə deyək. Hadrut'a girecek de. Mən sizə belə başa salım Bakıda yaşayanlara. Elə bil ki biz Bakı şəhərinə gəldik, gəlib girmişik Xırdalana. Hələ bura Xırdalandır. Bakıya isə 20 yanvara isə nə qədər varsa Xırdalandan buradan da o qədər var. Aydındır başa sala bildiyim. İndi çox önəmli bir məlumat verirəm sizə və bu sosial şəbəkələrdə bu dəqiq ermənilər bunu yayır. Diqqətli olmaq lazımdır və cavablarını vermək lazımdır. Necə? Bakın. Вот за моей спиной узнаваемая заправка на въезде в этот город. За ней уже пожарище в самом городе. Düz deyir. Nə dedi? Dedi ki, mənim arxamda zapravkadır. Ondan sonra o yanan yer isə Hadrutdur. Doğrudur mu? Doğrudur. So, bu Qarabağdadır. Nə baş veribdi? Mənə ermənilər yazdı ki, demək bizə işləyən ermənilər yazdı ki, bu gecə bunu tutublar. Xan kəndində, oteldə döyüblər, öldürürlərmiş. Ki sən niyə belə bir informasiya vermişsən və Fuad Ağayev də bunu Azərbaycanlı blogger öz səhifəsində yayıbdır. Bu isə ermənilər arasında, bizim əskərlər arasında ruh düşkünlüyə səbəb olubdur. Yerevanda söz söhbətə səbəb olub. Belə bir məsələ olubdur. Sonra indi Hadrutun ümumiyyətlə girəcəyinə belə bu göstərdiyi ərazilər ki vardı. İndi bu dəqiqə Ermənistan ordusu heç ora da gedə bilmir. Çünki artıq bax bu adamın durduğu yerlərdə belə bizim əskəri bazalarımızdır. Yəni ki əskərlərimizdir. Söhbət nədən gedir? Deməli bunu gətiriblər bir başqa bir yerə məcbur eləyiblər. Adam təzədən bir fake informasiya yayıb. Nə yayır informasiya da indi sizə göstərəcəm. Əvvəl bunu mən əvvəl bu məlumatı qoyum. Bir dəqiqə. Mən əvvəl bir məlumatı sizə izlədim. Baxın, mən bunu fake olduğunu sizə göstərəcəm. Deməli, bu bir yerdir. Güya ki, bu deyir ki, biz gəlmişik, Hadrut alındı. Sifətinə də baxırsınız ki, dünənki sifət deyil. Çox turşumuş, çox bikef, döyülmüş halda gətiriblər. Qarabağda deyək, ermənilər yaşayan bir hər halda mən deyə bilmərəm bura haradır. Ancaq gördüyüm yerin arxasında göl var. Görürsünüz, göl var. Hadrutda isə göl yoxdur. Mən sizə Hadrutu da göstərəcəm indi. Hadrutu da göstərəcəm. Deməli, bu dəqiqə 59 dəqiqə bundan qabaq Ermənistan rəhbərliyi belə bir fake informasiya hazırlayır ki, güya ki Hadrut geri alınıbdır. Hələ əvvəl bunu dinləyək, sonra bunun fake olduğunu mən sizə izah eləyəcəm. Приехали в город Гадрут, который по заявлению президента Азербайджана находится под контролем азербайджанской армии. Однако, как сейчас в городе не осталось боевиков, которые заходили сюда прошлой ночью. Кто врет, того я рот. В горы, в леса, и сейчас идет... Пидорас ты несчастный, сукинсон. Врешь ты, пидрилла. В городе остаются силы спецназа Карабахской армии, а также местной администрации. Они сейчас все где? В городе. Где Сункинсон? Где? Где вот администрация Гадрута? Вот тут... Бах, говорю, не дей. Дей ки, хал-азырда дей. Азербайджан ордусуну вуруп Хадруттан чыхартмышык. Гördüğünüz kimi Hadrut rayonudur. Her şey boştu. Birincisi, тварь ты несчастная, ты врешь. В Hadrut'e нет озера. Во-вторых, если город освобожден, покажи трофей. Если ты говоришь, что вот местные органы власти Гадрутского района сейчас у себя вот рабочем месте, иди, пидрилла, покажи, что вот это Гадрутский городской совет, вот я отсюда сделаю съемка. Пидорас, я сейчас тебе покажу Гадрутский район, как выглядит Гадрутский район. Вот этот видео полностью 100% фейк. 100% фейк. Нет 99%, 100% фейк. Qadrut'a net takoy mesnist. Dostlar, Hadrut rayonunu mən 5 barmağım kimi tanıram. Hadrut rayonunda 1992-ci ildən, 91-ci ilin dekabrından, 92-ci ilin fevralına qədər mən orada kəşfiyyatda olmuşam. O bölgəni ermənidən də yaxşı bilirəm. Bu Hadrut rayonu deyil. Qəti Hadrut rayonu deyil.
Hadrutda belə bir göl yoxdur. Hadrutun bütün ətrafı dağlıqdır. Hadrutda belə bir yeri görsəniz, bu tərəfdə görəcəksiniz böyük dağlar olmalıydı. Yalan deyir gözünün ortasına kimi. Yəni təkrar baxırıq buna. Bu binamız Köpəyoğlunu döyüblər. Bax, mənə bunu ermənilər göndərdi. Dedi ki, gecə bunu döyüblər. Videosuna görə, bu videosuna görə, səhv eləmirəm, bax, bu videosuna görə. Bax, görürsünüz, bax, bu Hadrutdur. Dağı görürsünüz. Görürsünüz dağı. Bax, bu Hadrutdur, bəli. Мы находимся в самом городе Гадруте, в котором идут ожесточенные бои. Спецназ Нагорного Карабаха выдавливает из города диверсионные... Ne kadar Azərbaycanlı qoşulub paylaşın bu videonu. Ne kadar bu videoya, mənə, bu dəqiqə Azərbaycanlı baxır, bütün qruplara dağıdım bunu. Bu ermənilərin həmi informasiyasını ifşa edirik, həmi bizim aramızda bütün hamı bilməlidir ki, üzr istəyirəm, bu məlumat yalandır. Bir mənalı sürətdə bilməliyik ki, yalandır. Bir dəqiqə dostlar. Hə, demək, bu videoda göstərir ki, gəlmişik, biz Hadruta yaxınlaşmışıq. Qarabağın özünü müdafiə batalyonları Azərbaycan ordusunu buradan çıxartmaq istəyir. Gördüyünüz kimi bu dağlıq məskəni görürsünüz. Bu dağların arasında Hadrut rayonudur. İndi keçirik ikinci videoya. İkinci videonun Hadrutla əlaqəsi varsa, baxın, heç bir şey yoxdur. Burada buludlardır, bu da göldür, eləmi? Var bir sözümüz. Ne deyir burada bu binamız? Вот сейчас мы въехали в город Гадрут, который по заявлению президента Азербайджана находится под контролем азербайджанской армии. Однако, как вы... Deyir ki, bu dəqiqə gəldik, girdik Hadruta. Azərbaycan prezidenti deyirdi ki, Hadrut Azərbaycanların, Azərbaycan ordusunun əlindədir. Güya ki, yalandır, onu çıxartdı. Это совсем не так. Сейчас... Совсем не так. Çünki gecə bunun dalına şampan soxublar ermənilər oteldə. В городе не осталось боевиков, которые заходили сюда прошлой ночью. Siz təsəvvür eləyin ki, erməni Hadruta girə, əziz həmvətənlər, hə? Erməni girə Hadruta. Hadrutu Azərbaycan ordusundan azad eləyə və Hadrutda da heç kim olmaya. Siz necə təsəvvür eləyirsiniz? Hadrutda indi göstərəcəm. Mən gəlin göstərim. Buradan göstərim. Təkrar dönürüz bu temaya. Əziz dostlar, bu Hadrutdur. Baxın. Mən sizə bir-bir göstərirəm. Bax, bu Hadrutdur. Bax, bu Hadrutdur. Hadrut rayonudur. Göl görürsünüz burada. Mən sizə dedim də, Hadrutun bu tərəfi də dağdır. Bax, bu tərəfi də. Bütün tərəf dağdır. Bu dağın ortasında Hadrut rayonu belə bir yerdə yerləşir. Baxın, bütün dağlıqdır. Bax, bu Hadrut rayonudur. Bu pizdiyuk yalnız özü kimlərini anlada bilər. Bu elə bilir ki, baxın, bax, yaxına gətizdirəcəm. Buyurun, bu Hadrut rayonu. O yerin Hadrut rayonunla heç bir əlaqəsi yoxdur. Buyurun, baxın, Hadrut rayonu, bax, söylədiyim kimi, sağ tərəfi də dağdır, sol tərəfi də dağdır. Təkrar gətirirəm yaxına, baxaq Hadruta. Baxın Hadruta, kosmosdan. Var burada göl. Bu Hadrutun kosmosdan görünüşüdür. Var burada göl görürsünüz. Var burada göl. Bunun uydudan görünüşüdür, uydudan. İndi isə gəlirik bu, bağışla məni, şərəfsizin verdiyi videoya. Burada nə var? Ozero. Qadrutu niyət ozero? Vriyoton, ota dezinformasiya. Суки, мы знаем вашу дезинформацию. Лучше вас. Бауся, gördüğünüz kimi, bu da doğrudan da, görürsünüz, bu dağları görürsünüz, bu dağlar, mən sizə göstərirəm, buradadır. Bu dağlar buradadır, babı deyə, bu dağdır. Gördüyümüz bu dağdır. Yalandır, bu dezinformasiyadır. Baxın, Hadrut rayonu. Əlaqəsi yoxdur bunun, yoxdur göl. Bu, yanın bir dəqiqə. Buyurun baxaq. Hadrut rayonu bu deyil budur. Vot.
İndi isə gəlirik təzdən bura. Bunun dezinformasiyası. Mən burada nə qədər məni izləyən əziz tamaşaçılarımız var, azərbaycanlılar. Hər birinizdən xahiş edirəm ki, belə bir videonun paylaşılmasına yol verməyəsiz səhifəmizdə. Mənim səhifəmdə gördüyünüz hər kəsə bunun screen edin, screenshot eləyin bu videonu, babunu. Təbii ki, mən çalışacağım ki, onu səhifəmdə paylaşım, amma mən risk etmirəm, çünki buna 100% bu adama çıxacaqlar, bu adama çıxacaqlar. Mənim səhifəmi şikayət eləsə, səhifəmdə canlı yayıma çıxa bilmərəm. Ona görə də mən bunu paylaşmayacağım, amma mən WhatsApp qruplarındakı mənə yazan azərbaycanlılar var. Onlara atacağım, bunu paylaşsın, bunu da üstüne yazacağım. Fake, fake. Hadrut bizim elimizdədir, hadrut bizdədir, yalan deyirlər. Город Гадрут, который по заявлению президента Азербайджана находится под контролем азербайджанской армии, однако, как вы видите, это совсем не так. Сейчас Ermənilər ölürlər burada. Ay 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 ay. Belə ölərsiz, bax belə ölərsiz, ifşa. Buna deyirlər ifşa, ifşa. İfşa. В лесах и сейчас идёт прочёсывание этих территорий. Пидарас. В городе шампанот отуздурдular səni, bilirik də. Karabakhskay armiya, a также местная администрация, они сейчас все находятся в городе, идёт. Nə deyir, deyir ki, bax bir də təkrar eləsin, bir yerdə qulaq asaq. Находится в городе, идет... Кто находится в городе? Местная администрация, они сейчас все... Местная администрация, если города, ты чё здесь пиздишь, сукинсон? Ты почему перед местных администрация трансляции не делаешь? Почему тогда ты вот этих, которые ты называешь вот администратором, интервью не делаешь? Почему ты не показываешь, где ваши солдаты, где Гадрут? Где трафарет, который в написано Гадрут? Сука, а? Баба белая в щели, ларо дама. Идет периодически артиллерийский обстрел со стороны позиций Азербайджана, но азербайджанских войск в Гадруте нет. Ага, gördünüz ne dedi? Der ki Azerbaycan ordusu der Hadrut'ta değil. Birincisi tekrar deyirəm, görürsünüz, bak buranı bir de göstereyim dostlar, burada gölü görürsünüz, gölü. Hadrut'ta göl yoktu. Bu haradı, mən sizə deyim, bu sersenk su ambarına yaxın kətlərdən biridir. Ya Drımbondu, ya Çıldırandı. Ya da Vəng deyil, bu ya Drımbon, Drımbon olacaqdı bu. Bu ya da Sərsəng kəndidir. %100 deyirəm sizə. Dağlıq Qarabağda yalnız belə bir göl Sərsəng gölüdür bu. Bu Sərsəng gölünün yanındakı kətlərdən biridir. Gəliblər bura, yəqin pozisiyalara baş çəkməyə bunu gətiriblər ki, binamız, davay, davay sən burada özün, reportaj hazırlayacaqsan, buraxacaqsan, biz yoxuq. Avşım, sən deyirsən ki, Azərbaycan prezidenti yalan deyirdi, Hadrut bizim əlimizdədir və güya ki, Azərbaycan ordusunu vurub çıxardıblar, filan, filan, filan. Ay köpəy oğlu uğraş, biz uşaq deyilik, biz sənin kimlərini çox görmüşük. Hərbi əməliyyatlar gedən kətdə bir şəhərin üstündəki döyüş gedə, heç bir vaxtı bu şəhərin küçələri belə ola bilməz. Burada qəlpə, güllə, toz, filan, fesman və yaxud tüstü, filan, filan, aydın oldu. Bu şeylər bizə yox. Əsil şey buradadır. Əsil, bax, əsil düz buradadır. Əsil düz buradadır. Вот настоящий правда здесь. Ну, вот сейчас мы находимся в самом городе Гадруте, в котором идут ожесточенные бои. Спецназ Нагорного Карабаха выдавливает из города диверсионные силы азербайджанских войск. Вот за моей спиной узнаваемая заправка на въезде в этот город, за ней уже пожарище в самом городе. Вот сейчас мы находимся в самом городе Гадруте, в котором идут ожесточенные бои. Bu çok önemli məlumatlardır. Yani ki, bu birincisi düşmən tərəfindən aparılır ki, Azərbaycan ordusu tərəfindən, Azərbaycan ordusunun arasında, Azərbaycan əhalisi arasında dezinformasiya yayılsın, ruh düşkünlüyü yayılsın, atəşkəs imzalanıbdır, bu tərəfdən desinlər ki, biz filan yeri aldıq, behmən yeri aldıq. Şərəf namusumun üzərində yemin edərim ki, mən orada deyiləm, amma heç oradan əlaqəm də yoxdur, öz canımçı deyirəm. Mən o bölgəni tam belə 5 parmağım kimi tanıdığımdan deyirəm, mən 91-92-ci ildə olmuşam orada, uzun müddətli kəşfiyyatda. Bu bölgədə göl yoxdur. Bu bölgəni mən sizə göstərdim. Təkrar göstərəcəm. Təkrar göstərəcəm, əziz dostlar. Bax, Hadrut rayonunun Kosmosdan görünüşü budur.
İstəyirsiniz özünüz də baxın. Bax sonra deyərsiniz ki, yalan deyirəm. Bax Hadrut. Öz də erməni Karen Harutyunyanındır. Avqust ayının 2018-də Google'da qoyduğu, deməli Google'ya yerləşdirdiyi UID-dən yerləşdirilən bir şəkildir. Böyüdə də bilərik, göstərə də bilərik, fərq etmir. Bu bütün Hadrut rayonudur. Göl var burada, yox. Bütün ətraf dağdır, dağ meşəlik. Təkrar göstərirəm sizə. Hadrut rayonunun yaxından görünüşü və gördüyünüz kimi, söylədiyim kimi dağ ətəyidir. İki dənə dağın yox, bütün ətrafı dağlarla sarınmış bir şəhərdir Hadrut. Təbii ki, bu Hadrutdan bir görünüşdür. Gördüyünüz kimi bu Hadrutun qırağdan görünüşüdür. Bunu yaxına gətirirəm. Gördüyünüz kimi bu tərəf dağdır, bu tərəf dağdır, bu yan tərəf dağdır, bu tərəf dağdır. Daha yaxına gətirirəm, göstərirəm sizə dostlar. Buyurun baxın. Bax bu Hadrutdur. Hadrut, bax baxın. Bax Hadrut belə bir yerdir. Hadrutda göl yoxdur. Mən bunu sizə göstərməkdə ermənilər burada əsəblərindən söhürlər özdə. Bu dəfə Allah belə abırsız söhürlər. Əybi yoxdur. Təbii ki, biz bunları ifşa etdikcə bunlar ölürlər. Belə də olmalıdır. Birinci nömrədə sizin hamınızdan xahiş etdim ki, yəni o belə bir videoların heç bir əsası yoxdur. Elə bir video yayılanda heç yaymağa, baxmağa dəyməz. Ona bir dənə belə vurursunuz belə barmağınızla, o milçəyə gibi belə vurursunuz gedir ha. O videoda elə videoları paylaşmağa yeri yoxdur. O video başdan ayağa dezinformasiyadır. Yəni əhali arasında, əsgərlər arasında, ordu arasında belə ruh düşkünlüyü bu Ermənistan Dövlət Təhlükəsizlik Xidmətinin qurduğu bir oyundur. Təbii ki, bizə hər cür ad verirlər. Görürsən, bax, mənim özümə deyirlər ki, sən ermənisən, sonra deyirlər ki, sən türksən, sonra 50 dənə şey yazırlar burada. Canım sizə desin, indi deyirlər Hadrut alındı, sonra indi birazdan yenə də biabır olacaqlar. Bir dəfə dedilər ki, Türkiyənin F-16 qırıcı təyyarəsi Ermənistanın Su-27'sini vurub. Sonra dediler ki, yox, Sevan göl üzərində vurub. Sonra dediler ki, Qarabağda vurub. Ondan sonra pilotun arvadı çıxdı dedi ki, yox, mənim təlim uçuşunda idarəni itirməklə gedib dağa dəyib. İndi deyirlər ki, Hadrut bizdədir. Hadrut onlarda deyil, Hadrutun alınması 100% mümkün deyil. Bu qədər deyim sən deyil. Bax, baxıram ermənilər də baxır, mən gülürəm. Əsəblərini cilovlaya bilmirlər. Bəli, bu belə də olmalıdır. Hər nəyse. İkinci dezinformasiya nə ilə bağlıdır? Deməli, mən o günlərin bir video göstərdim. Anlaya bilmirəm. Bəzən təbii ki, ola bilsin ki, doğrudan da burada baxan 2500-2600 adamın heç tanıdığı bir jurnalist yoxdur, bir tanıdığı bir media yoxdur. Ola bilməz ki, burada baxanların biri media işçisi olmasın. Deməli, səbəb nədir? Çox önəmli bir məsələyə toxunacağam. Təbii ki, ermənilər deməli 3 gündür, 2005-ci ildə, 2007-ci ildə Əsad ordusuna bağlı bir İslami terror qrupunun Suriyada ISIS-DAEŞ arasında gedən bir savaşını lentə alıblar. O lentada mən o günü sizə göstərdim. Daha doğrusu dünən yox, sırağa günü səhv etmirəmsə axşam sizə göstərdim ki, deməli bu Əsəd ordusunun paltarıdır. Bu maşın da Əsəd ordusunun maşınlarıdır. Bu maşın nə də paltar, abmundirovanya Azərbaycan ordusunda nə yoxdur, nə də ki bura Qarabağ deyilir, nə də ki bu maşın Azərbaycan ordusunda belə bir maşın yoxdur. Azərbaycan kütləvi informasiya vasitələri nə etməlidir? O məlumatı dərhal qəzetdə çap edib, o videonu qoyub göstərməli idi ki, həm rus dilində, həm ingilis dilində, həm Azərbaycan dilindəki bizim haqqımızda, Azərbaycan haqqında yayılan bu məlumat dezinformasiyadır. Aha. Sözüm nəyə gedir? Bunu heç kim eləmədi. Amma indi baxıram ki, ermənilər onu çox məharətlə bütün kütləvi informasiya vasitələrində yayıblar. Eyni zamanda Ermənistan Radiosu deyilən xaricdə bir media qurum var, orada da yayıblar. Və bu məsələ ard-arda gedir. Deməli, əvvəl bir YouTube kanalında yaydılar, sonra
saytlarında yaydılar ve özünde mən göstərdim ki, bunu yayan Ermənistan Dövlət Təhlükəsizlik Xidmətinin, Mətbuat Xidmətinin rəisidir. Onu da sizə göstərdim. İndi baxanlar xatırlayırsa bilir. Mən videonu təkrar qoyacağım sizə, biləcəksiniz nədən gedir söhbət. Çox təəssüf edirəm ki, Azərbaycan tərəfindən hamısı başını atdığı balışa yatdı. Deməli, biz nə vaxt ayırırıq? Biz də baxırıq ki, BBC-də, CNN-də, New York Times-da, nə bilim, France 24-də, France Press-də çıxır. Sonra da yayılır bu senata, sonra yayılır Avroparlamenta, sonra da Azərbaycana deyirlər ki, siz də həqiqətən də Dağlıq Qarabağa terörist qruplar aparırsınız, ISIS, DAEŞ qruplar aparırsınız. Sonra başlayırlar bunlar çabalamağa bu Azərbaycan hökuməti. Əl sənə bu yalağa kütləvi informasiya vasitələrinin dalına şampan sox. Nə ilə məşğuldurlar bu binamuslar, bu oğraşlar? Erməni artıq bunu çıxardıb xarici mətbuata. Şərəfsizlər. O qədər arxıya girirsiniz ki, dal yalamaqdan da dilinizin rəngi də qaçıbdı. Yayın da bu məlumatı. Paskudalar. Azərbaycan üçün götünə girirsiniz prezidentin, vitse prezidentin. Dal yalamaq üçün ölürsünüz. O qədər girənsiz ki, belə sabunsuz girirsiniz və düz dibinə kimi bağışlayın məni. Yayında binamusdan əmələ gələnlər erməni yayıb çıxardım xarici mətbuata. Bir gün sabah Avropa Parlament qaldıracaq ki, Qarabağda vuruşan terrorist hansı ki 2007-ci ilin məlumatıdır. Binamusdan əmələ gələnlər, kütləvi informasiya vasitələri. Sizin ananızı ağlatmaq lazımdır. Konkret. Bu cür önəmli məlumatı qoymurlar. Ağızlarına gələn yazır, şəkil paylaşır, bir sevgidən yazır qəzet şeyi. Dövlətin hesabına, dövlətin dalına girə-girə ev alanlar var. Jurnalist qoyub adını. Qafqaz Info, Elbrus Erud, nə qələt edirsən orada, niyə vermirsən bunu? Sən dövlətin hesabına da dövlətdən milyonlar qazanmışsan. Və digərləri. Adlarınızı bir-bir qoyacam burada. Şərəfsiz köpəyin uşaqları. Siz ermənidən betərsiz oğraşlar. Siz Azərbaycan dövlətinə birbaşa zərbə vuran oğraşsınız. Yalanla məlumat yazırsınız. Verin də çıxarılıbdır bunu erməni xarici mətbuata ki, əziz dostlar, əziz həmvətənlər, erməni bu videonu çıxardır ki, Əsad ordusunun ISIS-ə qarşı vuruşduğu bir fragmenti çıxardıb ki, Azərbaycanlılar gətiribdir Qarabağda ISIS-i döyüşdürür, erməniləri öldürürlər. İndi mən sizə göstərəcəm, təqdim edəcəm. Ermənistan xaricdə yayılan radiosu verdi axır bunu. İndi bunu bir dənə xarici mətbuat versə bitdi getdi. İstəyirsən bundan sonra Azərbaycan dövlətinin bütün içində olanlar gəlsin, Qurandan don yensin, deyir tülkü tülkülüyünü subut eləyənə qədər bununla bağlı bir 6 ay vaxt gedəcək. Sən bunu ispat eləyənə qədər ay binamız kütləvi informasiya vasitələri sənin işin deyil bu. Mənim işim deyil. Sən bunu verməlisən ki, dezinformasiyadır bu. Sən bunun üstündə təhlil aparmalısan, sən çıxartmalısan Musavat.com çıxardıb yeni Musavat var, Rauf Arifoğlu. Sən çıxardıb orada onu bunu deməli müxalifəti söydürənə qədər belə temalar qoy ortaya. Bunu at ortaya denən ki, bu temanı qoyun ortaya. Boş-boş nağıl danışırsınız xalqa. Nə iş görmüşsünüz? Cəhbə bölgə. Cəhbə bölgəsinə getmək lazımdır. Elə cəhbə bölgəsinə neyirsən gedən operatorlar var da sən bunu qoy ortaya. İndi qoyacaq. Olduqca önəmli məlumatları qoymurlar. Ən axmaq, harada tupoy, cəmiyyətə yararsız, show biznes, nə bilim, qıçını açan, başını açan məqalələr qoyurlar. Erməni burada, mən bunu yayınlanda 2 gün bundan qabaqda göstərəcəm sizə. Həmən heç kim buna reaksiya vermədi. Neçə nəfərə də göndərdik reaksiya vermədi. Çünki niyə? Bağışlayın məni, pasqudadılar bunlar. Gözləri ilə görəndir. Bunları həqiqətən Qabil Məmmədov lazımdır. Bunu verəsən Qabil Məmmədova. Bunların anasını, bacısını, arvadını, qızını gecə gündüz Yekaterina stanokuna çıxarda bunda ağırları başlarına gələ. Özü də elə olacaqdır, biləsiniz. Sizin heç birinizi əff etmək söhbəti ola bilməz. Çünki hamınız köpək uşağısınız, götə girənsiniz. Mən çox üzr istəyirəm buradakı qadınlardan, qızlardan. Üzlərinə deyirəm. Bunların hamısı dala girən, dal yalayanlardır. Hökumətdən ev alan, pul alan, bu binamuslar Azərbaycan üçün ən önəmli materialları vermək istəmirlər. Niyə? Səbəb nədir, qardaş? Qarnının ağrısı nədir? Sən bu məndən qabaq bilməlisən, nə gedir? Bütün dünyanın aparıcı mətbuatlarına soxurlar ermənilər bunu. Bütün aparıcı mətbuatların hamısının altını izləyirəm ki, erməni kommentdə qoyub, ingilis dilində verib, fransız dilində verib, lijbu bu getsin. Bir dəfə getdi, qutardı, getdi. Görürsünüz, nə qədər erməni yazır burada, nə gəzir erməni burada? Dümbələk uşağı dümbələk. Adımızı kütləvi informasiya vasitəsi qoymuşsunuz. Ermənistanın KGB-si buradadır. Bütün günü baxır görək nə danışırıq. Amma sizin bir
Gedin baxın bu dəqiqə hardasa yeyirlər, içirlər, pul alırlar. O adam şantaj eləyirlər ki, səndən filan şey yazmışam. Bu da bizim kütləvi informasiya vasitələrimiz. Mən də təqdim edəcəm dostlar, bilin ki, nədən gedir tema. Baxın. Tak. Baxın, veriblər artıq xarici, özdə görürsünüz, ingilisində verirlər. Verən haradır? Girib baxa bilərsiniz. Ermənistan İctimai Radios. Bu rəsmi bir saytları var, xaricdən yerləşir, Fransada yerləşir, səhv etmirəmsə, özdə gündəlik Azərbaycan dilində verirlər. Nə yazıblar? Future proof that Syrian mercenaries are fighting against Armenians in Artsakh. Gələcəkdə də sübut üçün, Suriyadakı mürtəcilər, yəni Bayaviklər, Ermənistan və Qarabağa qarşı vuruşurlar. Burada deməli meyitlər var. Mən onu göstərmək istəmirəm. Çünki efir şikayət oluna bilər. Yəni mən demək oradan fragmentlər qoyum. Hə, bu deməli bu cəhbənin bizə aidiyyəti yoxdur. Sadəcə girib baxa bilər kütləvi informasiya vasitələri. Amma mən buradan bir yeri göstərəcəm. Buyurun baxın. Mən bunu o günü göstərmişəm sizə. Tak, geçsin. Baxın, buradır. Xatırınıza gəlir bu. Kimin xatirindədir bu? Kimin yadındadır? Mən o günü gecə göstərirdim. Baxın, durduq burada. Kişinin oğlu. Azərbaycan ordusunda, Dağlıq Qarabağda bizim belə bir texnikamız yoxdur. Baxın. Yoxdur bizdə belə bir texnika. Bu, Əsəd ordusunun texnikasıdır. İndi gəlirik Dalişin. Ərəblərdir bunlar. Baxın. Əsəd ordusunun üniformasıdır bu. Suriyada Əsəd ordusunun üniforması. Düzdür. Görün nə qədər erməni burada yazır. Görün nə qədər erməni tökdülər bura. Baxın, bu Əsəd ordusuna ait uniformadır. Bizdə belə bir forma yoxdur. Baxın. Təsəvvür edin, ərəb, Sparta üniformada Qarabağda gəlir, vuruşur, ha, fikir verin, ərəb, Sparta üniformada, Qarabağda gəlir, vuruşur. Gör, Azərbaycan nə günə qalıb ki, bunların sözünlə. Adam yoxdur, Sparta üniformada küçədən tutublar, Əsəd ordusunun formasını geyindiriblər. Ay, siz özünüz öləsiz. Əziz dostlar, əziz məni izləyənlər, kütləvi informasiya vasitələri, təbii ki, mənim sizin haqqınızda bu sözü deməyə 100% haqqım çatır, mənəvi haqqım çatır. Bu mənim yox, sizin işinizdir. Siz bunu təhlil eləməlisiniz. Tək yeni müsabatdan getmir, real televiziyasından gedir, yeni müsabatdan gedir, nə bilim, Qafqaz infodan gedir, nə bilim, it infodan gedir, küçük infodan gedir. Mən bilmirəm, nə qədər yalağa media varsa, dövlətdən pul alan, hökumətdən pul alanlar varsa, bunlar təhlil eləməlidir. Bunlar deməlidir ki, ay kişi, var da, girin, baxın, 2007-ci ilin, 2010-cu ilin videolardır bunlar. Çıxardıb deməlisən ki, bu şalvar, bu uniforma, bu maşın, bu mesnis, bu danışıq, bu filan, bu Dağlıq Qarabağı əks etdirmir. Bunun da bağlı yazıb verməlisiniz, verin Turan İnformasiya Agentliyinə, Mehman müəllimə, ən gözəl informasiya agentliyidir. İngilis dilində də versin, bütün dünyanın aparıcı səfirlikləri, nə bilim, kütləvi informasiya vasitələri versin, bundan da ermənilərin bu məsələyə şey bağlansın.
Kardeş bu, abi de bu adam Esad ordusunun polisidir, milisi. Neyse, ne demek istedim bununla? Demek bu yayılan dezinformasiya videoda 3 tane mesele ki var, açıq aydın görünür ki dezinformasiyadır. Bununla bağlı çok asan təhlil edib, kütləvi informasiya vasitələrində yayıb, xarici səfirliklərə, diplomatik korpuslara, digər təşkilatlara göndermek olar ki, ermənilərin verdiği bu məlumatlar həqiqəti əks etdirmir. Səbəb nədir? Bir, bu video YouTube'da var, bu videodur. YouTube'da aktarma için de bu videonu Google'da vurursan videonun adı şeklini hemen dəqiqə çıxır ki bu video hansı YouTube kanalı veribdir, neçinci ildə. Mən baxmışam 2007'dədir. Geçsin zəhmət olmasa Azərbaycan kütləvi informasiya vasitələrinin hökumətin dalını yalayan rəhbərlər geçsin tapsın. 2. Onların işidir. 2. Bu videoda görünən hərbi texnika Azərbaycan ordusunda yoxdur. Məsələn, əsas tərəf sübutu. Üçüncü tərəf, əskərlərin aynında və olan uniforma sübut edir ki, bu Bəşər Əsəd ordusunun soldatlarıdır. İstənilən vaxtı Bəşər Əsəd ordusunun soldatlarına da baxa bilərlər, filan edə bilərlər. Dörd, bir dən orada bir döyüşçü var, ərəbdir, Spartivin formada vuruşur. Heç bir zaman, lap belə deyək ki, belə ermənilərin hələ əlinə işləyən bir informasiya verək, deyək ki, güya ki, bu Azərbaycandadır. Başa düşmədim, bu Ərəb Spartivin formada gəlib Qarabağda vuruşur. Azərbaycanın bir buna bir verəsi, bir puşlatı, kurtqası yoxdur ki, bu o dumanlı havada, soyuq havada Qarabağda. Və bir ikincisi orada göstərilən ikinci bir texnika, cip də bizə aid deyil bilirsiniz, Mitsubishi də bizə aid deyil. Bizdə elə bir texnikalar yoxdur. Bu məsələdə ermənilər bu dəqiqə belə bir məsələlər şişirdərək ABŞ senatına, Avropa dövlətlərinə və ermənilərlə işbirliyində olan ermənilərə dəstək verən ölkələrə göndərirlər ki, bu məsələlərdə Türkiyə və Azərbaycanı sıxın ki, güya ki siz Suriyadan Qarabağda döyüşməkdən ötəri, bunun iki məcazi mənası var. Bir mənasında güya ki Azərbaycan terror təşkilatlarını gətirib ermənilərə qarşı vuruşdurur. İki, həm də bir mənada bunu çıxardırlar ki, ya ki Azərbaycan ordusunun döyüşmə ruhu yoxdur, döyüşmə gücü yoxdur, xarici muzlular gətirilir, vuruşdurulur. Azərbaycan, inana bilmərəm ki, Azərbaycan ordusu, bu ordunu ki, mən gördüm bunun hərəkətini. Mən bu ordunun, bizim əskərləri gördünüz də, maşallah, maşallah, 1.90 boyları, 1.97 boyları, boyun qulaqlarından yekə, bax, kəl kimi, hə? Heç silahsız üzbəyüz gəlsələr, erməniyə belə baxsalar bir dəfə, bağışlayın məni, erməni bütün altını batırar. Ha, o əskərin bu Əsad ordusunun tör-töküntüsünə nə ehtiyacı var ki? Biz daş tarixindən bu tərəfə dünyanı fəth edən bir millətin evlatlarıyıq, torunlarıyıq. Asiyadan düz Avropaya qədər basıb gəlmişik. Min illik, 2000 illik imperiya tarixi sahib Əmir Teymur dünyanı almışdı, Çingiz Xan dünyanı almışdı, Osmanlı 2000 il, 1970 il dünya hökumdarlıq edibdi, dünyanın yarısını. Bizim nə ehtiyacımız var ki, Əsədin ordusuna və ya Suriyada vuruşan hansısa bir banditə? Neçə nəfərdir burada görürsünüz? 5-10 nəfər. Qarabağda 5-10 nəfərlə döyüşmək olur. Bu Vraniyalar, filanlar, fesmanlar, adama da ağır gələn birisi nədir? Əziz dostlar, bununla bağlı mən sizə göstərdim, bu qədər ciddi məsələdir ki, özləri bilərlər. Yəni, buna yenə də bir yana qalsa bizim mətbuat, siz görəcəksiniz ki, 1-2 gündən sonra bu çıxacaq New York Times-da, sonra çıxacaq Frans Pres agentliyində, sonra çıxacaq Dünyanın Aparıcı, bununla da Azərbaycanın torbasını tikəcəklər. Niyə görə? Çünki bizim bağışda mən dalyalayan medialarımız
dalyalayan. Bu məsələyə biganədirlər, vermək istəmirlər. Sən bunu verməlisən, ya ki, sənin dədəvin borcudur, başıvın borcudur sənin. Sən Azərbaycan hökumətindən dalına girə-girə ev almışsan, heç bir zasluqan olmuyor olmaya. Bu sənin borcundur, sən bu dövlətin əleyhinə işləyən videodur. Sən xeyir ola bununla bağlı mətbuatında vermişsən, yer ayırmışsan. Sən çıxmalısan mənim kimi efirək, bax, belə izah eləməlisən. Deməlisən ki, Ermənistan tərəfi yalan deyir, gözünün ortasına qədər Bakı mətbuat evində pres konferensiya keçirdik. Bu videonu təhlil edib xarici kütləvi informasiya vasitələrinə və Azərbaycandakı səfirliklərə göstərməlisiniz ki, gözünün ortasına kimi yalan deyir bu. İlham İsmail var bizim keçmiş dövlət təhlükəsiz xidmətinin polkovniki. Azərbaycanın ən qeyrətli oğlanlarından biridir, salamlayıram. Bəli, 1-ci Qarabağ savaşında Todan əməliyyatı, Göranboyun kətlərini, Gülüstan kətlərini alan kişilərdən biridir. 97-ci ildə istefa verdi. Hal-hazırda təhlükəsizlikdə üzrə ekspertdir. Dəvət edin İsmail müəllimi, İsmail bəyi, İlham İsmailə üzr istəyirəm. İlham bəy, dəvət edin, bu videonu qoyun, 5 dəqiqədə qoyun, bundan nə də gözəl bir təhlil versin, göstərsin cəmaata, yayın bunu ingilis dində, bu effektini itirsin. Yoxsa bunlar yayır, siz bağışlayın məni, almışsınız ağzınızda, saxlayırsınız sözünüzü, dişinizi danışa bilmirsiniz. Niyə danışmırsınız? Çünki yerləriniz icazə vermir. Siz də 5-ci kolon Rusiyanın köpəklərisiniz, köpək uşağı. Mən səmimi sürətlə deyirəm, sizin hamınızın bu Qabil Məmmədovun cənginə vermək lazımdır. Sizi sındırsın. Mənəvi cəhətdən sizi məhv eləsin, biabır eləsin. Bu ən önəmli bir şeydir, qardaşlar, əziz millətim. Görürsünüz bununla bağlı nə qədər erməni töküldü bura. O videonu qoyanda nə qədər erməni qıs verdilər ki, tökülün, imkan verməyin yazmağa. Yorumlarda. Azər yazır, Azər Ağayev nə yazır ki? Azər Ağayev bir də Fuat yazır. Bilmiyorum, başqa nə yazır? Azər Ağayev yəqin ki, qardaş, bu erməni KGB-si, mən sizə dedim də, burada olanların böyük əksəriyyəti Ermənistan KGB-sinin spesfulujbalının əməkdaşlarıdır, afsirləridir, Azərbaycan dilini yaxşı bilənlərdir. Bura girənlərin böyük əksəriyyəti erməni adından girir, bir də ki, o Azər Ağayev 100% ermənidir. 100%. Burada, əziz dostlar, açıq danışıram sizlə, burada açıq oynayıram sizlə. Burada yazan ermənilərin hamısı spesfulujba əməkdaşlarıdır, biləsiniz. Yalnız bunların məqsədi, çox ret ermənilər var ki, çox 2 dənə, 3 dənə, 4 dənə. Burada sadə erməni gəlib yaza bilməz, onu təsbit edib həmən dəqiqə Ermənistanda çəri qoyarlar. Çox... Hə, bildim. Yox, hədrut bizdədir. Pox yeri yalan deyir gözünün ortasında kimi. Azər Ağayev oğraş ermənidir. IP adresindən görürəm, Yerevandan yazırsan sən. Sən IP adresində baxıram burada, Facebookda. Sən də Yerevandan yazırsan. Bizdə erməni dilini ermənilərdən də yaxşı bilən azərbaycanlılar var, tanıdığım adamlar var. Eyni şeydə bunlar eləyir. Dezinformasiya yayırlar da burada. Bu, azərbaycan dilində mən sizə deyirəm, axı təkrar deyirəm sizə. Bizim şəhidlərin, qəhrəmanların şəkilini qoyurlar, yazırlar məsələn Əliyev Əli, gəlir burada yorum yazır. Sən də bilmirsən, o Azərbaycan dilində səni kimi danışır. BBC-nin Azərbaycan dilində Yerevan müxbiri var, Manvel. Azərbaycan dilini baş nazirdən, bizim baş nazirdən yaxşı danışır. Azərbaycan hakimiyyətindəki məmurlardan səlis danışır. Gedin bir baxın onun videolarına, görün necə danışır. Azərbaycan erməni aksentini belə tuta bilmirsən. Ləhcə ilə danışır, qədeş ləhcəsində. İstəyirsən sənin üçün Qarabağ ləhcəsində, istəyirsən sənin üçün Naxçıvan ləhcəsində danışsın. Bax, bu cür bilir erməni dilini, Azərbaycan dilini. Burada yazılan o bəzi hadrut bizdədir yazan azərbaycanlı, azərbaycanlı bölür. Mən görürəm burada, Yerevandan yazır adam. Hadrut mən sizə göstərdim də, əgər hadrut ermənilərdə olsa, yadınızda saxlayın. Bax, biz deyirik ki, Füzuli bizdədir. Biz deyirik ki, Cəbrail bizdədir. Biz girdik, şəkildə çəkdirdik. Nə qədər istəyirsiniz, sizə bu dəqiqə alınmış rayonlardan bu dəqiqə fragmentlər verin. Subut budur.
Baxın. Hal-hazırda yeni xəbər gəldi. Ermənilər yenidən atəşkəsi pozdular. Azərbaycan rayonlarını atəşə tutublar. Azərbaycan kütləvi informasiya vasitələri yayır ki, İlham Əliyev deyir ki, cavab verilməlidir. Qarabağda irəli. İndi nə qədər doğrudur, bilmirəm. Eləyəcək mi, eləməyəcək mi? Əgər onu deyən adam atəşkəsə niyə gedirdik? Ged atəşkəsə gedən adam onu deməzdi. Deyər ki, bir dəqiqə, biz getdik irəli. Sən də bilirsən ki, bu atəşkəs olan şey deyil. Hər iki tərəf vuruşacaq axıra qədər. O istəyəcək ki, itirilmiş torpaqları geri qaytarsın. Sən də istəyəcəksən ki, itirilmiş torpaqları geri alasan. Bax, indi mən sizə bir dənə fraqment göstərəcəm. Çox xahiş edirəm, paylaşın. Məsələn, mən deyirəm ki, Cəbrayılın işğal olunmuş Daşkəsən kəndi bizdədir. Erməni də deyir, yox bizdədir. Mən deyirəm, subut elə. Məsələn, bizim müxbirlər gedibdir, kütləvi informasiya vasitələrindən gediblər, Cəbrayılın Daşkəsən kəndindən fraqment hazırlayıblar. Bax, bu, işğaldan azad olunmuş Cəbrayıl rayonunun Daşkəsən kəndidir. Baxın. Baxın. O Cəbrayılski rayon. Baxın. Biz çəkmişik. İndi nə demək istəyirəm sizə? Siz təsəvvür eləyin ki, Ria Novosti kimi Rusiyanın aparıcı bir informasiya agentliyinin müxbiri, jurnalisti gəlibdi, məsələn deyirəm, gəldi dünənlərin bir fraqment verdi, biz də onu götürdük, verdik, sübut elədi ki, Hadrut bizdədir. Bir mənalı sürətdə bütün dünya mesaj verdi ki, Hadrut Azərbaycanlılardadır. Hadrut Azərbaycanlılardadır. Videodan da göstərdi. Həqiqətən də Hadrutun girəcəyidir. Girib Sputnikdən də baxandı. Görsən orada Zapravkanı. Hadrutun 17 kilometr ilə gəliblər bunlar. Hadrutun içinə girməyiblər. Lütfən kömək. Plus 32 ilə başlayan nömrə haradan yazır? Bir dəqiqə. Bir nəfər çox acil bir məlumat verdi. Görək. Xanıma biz kömək edək. Belgiyadır. Plus 32 etə Belgiya. Hə. Demək dostlar, təsəvvür edin ki, Ria Novosti-nin müxbiri Evet, Komsomolska Pravdanın müxbiri gəlib, Hadrut azad olunub, hə? Hadrut azad olunub. Bəs Hadrut azad olunub, Komsomolska Pravdanın müxbirindən başqa Ermənistanın müxbiri yoxdur. Ermənistan niyə vermir ki? Hə? Bir dənə bu verir. Özünüz fikirləşin də bir məntiqlə. Necə olur ki, Hadrut alınsın, siz təsəvvür edin. Şuşa azad olunsun, AzTV vermir. Lider TV vermir, Space TV vermir, Mirşahin Real TV-si vermir. Nə bilim, Yeni Musabat vermir, Obrisi vermir, İvan vermir, Andrey vermir. Bir nəfər çıxır oradan elə belə deyir ki, Şuşa bizdədir. Belə şey olar, Hadrutu ermənilər alıb, heç kim vermir. İndi mən təzdən girəcəm o Arayik Harutunyanın səhifəsinə görə Arayik Harutunyan bununla bağlı nə yazıb? Var mı elə bir şey, yoxsa yox mu? Yoxdur, bu ölübdür, sönübdür. Baxın, dezinformasiyanın ikincisi. Deməli, əziz dostlar, bu Arayik Harutunyan görürsünüz. Arayik Harutunyan, deməli,
Arayik Harutyunyanın səhifəsinə baxaq. Bu özünü Dağlıq Qarabağın prezident, Artsaxın prezidenti adlandırır. Baxın. Hadrut alınıbdır. Hadrutla bağlı heç nə yoxdur. Paylaşım yoxdur. Bəs yaxşı. O videonu niyə paylaşmır? O video niyə yoxdur bunun səhifəsində? Çünki baxın, bax bu dünən 21 saat bundan qabaq olan videodur, görürsünüz. Bu da 8 saat bundan qabaq olan videodur. Bu da 3 saat bundan qabaq. Ondan sonra da heç nə yoxdur, girib baxa bilərsiniz. Bu nə deməkdir? Təbii ki, bu indi özünü bir böyük pox sayır, bağışlayın məni. Özünü bir prezident sayır, Qondarma Dağlıq Qarabağın şeyi sayır, prezidenti. Təbii ki, bilir ki, dezinformasiyayla bu özünü nüfuzdan sala bilər. Bunun üzünə tüpürərlər ki, sən trolluq edirsən. Sən trolluq edirsən. Gördünüz də, rəsmi məlumat olsaydı, rəsmi məlumat, bunun özü yayardı. Əgər bunlar doğrudan da bizim aldığımız bircə dənə obyekti geri alsaydılar, bir dəqiqə bunu yayardılar. Bu, məsələn, birinci tərəf. İkinci tərəfi girək Şuşanlıya. Susanın səhifəsinə görək, Susan Susanlik nə yazır? Susanlik. Şuşan Stepanyan. Şuşan məni blok edibdi. Ermənistan Müdafiə Nazirinin mətbuat xidmətinin katibi məni blok edib. Şuşan Stepanyan blokirovat məni. Ara, amuta, ara. Ayıbdır. Ay, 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 ay. Görür, adamın qızın işi gücü yoxdur. Mən götürüb bloka qoyub. Demirəm, bəl görmədiniz, bilən erməni yazmışdı, dedi, sənə bütün Ermənistan nifrət edir. Dostlar. Ağdam, Tərtər, Ağcabədi, Füzuli rayonları ermənilər tərəfindən atəşə tutulub, məlumatımız olsun. Ona görə erməni saytları nə verir? Bəli. Müharibə davam edir atəşkəsə baxmadan. Nismatəriyə ki, Azərbaycanski Yərmiyanski istoronu patpisali primeriyə, no vayna prədal şahitsə. Tolko ştovur, Artsurun Ovinisyan publikaval takaya statya i News Am пишет, что Артурун Аванесян говорит, что война тяжелая, идет наши войска, ведет очень тяжелые бои. Вот беден диярсис, ерменлер дияр, ки, мен ялан диярем, бахан. Артурун Аванесян, война тяжелая, наши войска, ведет упорные тяжелые бои. Асас буду, тяжелые бои. Ну вот ваша армия уже, наша армия уже давным-давно разгромила вашу армию. Армянская армия уже... O məsələ. Ha, bu da Artsurun Avanesyanın yazdığı statiyadır. Qoyublar bura. Sonra nə gedir? Nə var? Mid Rusiya, Mid Turciya obsudili situasiya v zonu Qarabağ konflikti. Minabaran Armeniya. Ya dostlar, bu petlabaşlar İranla Rusiyanı köməyə çağırırlar. Biləsiniz. Otaq. Super dərşi, bomba kimidir. Hər şey gözəldir, əladır, tip-topdur. Heç belə narahat olmağa dəyməz. Hahahaha.
Eşk olsun sizin hamımıza. Eşk olsun. Ya. Bel dostlar. Demek ne kadar ermeni geldi Bilal diye. Vay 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 vay. 1100 adam like basıbdı. Bunun demeli 500 nəfəri ermənidir. Demeli 10 ermənidən 1, 2, 3, 4, 5, 6. Valla bak, başka mənada demirəm. Şuşanik, Andranik, An, Larissa, Davo, Sona, Arman, Lina, Gohar, Vaim, Rafael Melkonyan, Vardan Vardanyan, Tamara Grigoryan, Diana Krakosyan, İşhan İşhanyan, Haygen Vartanyan, Arpina Avakyan, Hovanes Grigoryan, Anahit Cevgarhanyan. Bütün sayfa Ermenistan Respublikası'dır. Bütün Ermeni kızlar, Ermeni batalyonu buradadır. Şatbaş adamdır. Azerbaycan kişilerinden ki blok eliptiler. Galiba buradan bakır. Bakırsız yazabilmişsiniz. Koment yerinde bütün hamısı Ermenilerdir. Koy gelin dostlar neler gönderdiler bana. Abi benim Telegram'da sen çatmazsa. Bir bakalım. Los Angeles'tan 20 ton Ermenilere yardım gelip dostlar. Aha. Kardeşlerden burada bir yalan olmasın. Bir 20 tane mesaj aldım. Yazdılar ki kardeş bizi bir aylık blok atıplar. Sadece sana bakabilir ama koment yerlerine yazabilmirik. Aziz dostlar, aziz Azerbaycanlılar, ey güzel insanlar, ey sayfa izleyicileri. Söğüş yazmayın. Söğüş yazırsınız. Bizim tekrar tekrar deyirəm. Bizim bir şeref, namussuz, gayretsiz. İnformasiya ve Texnologiyalar Nazirliği gör ne kadar bilgiryat adamdır ki. Bu adam demeli bir neçə vaxtdır biz bununla bağlı danışırıq. Biz bununla bağlı danışırıq. Adam heç xəbəri yoxdur ki Facebook'da nə danışılır. Azərbaycan xeyrinə nə cür işlər gedir. Bad word sözü var ingilisində. Pis söz. Nisenzurnu slava rus dilində. Bizim dilimizdə axmaq sözlər, tərbiyəsiz sözlər. Dilçilik institutu hazırlamalıdır. Gətirilib verməlidir. İnformasiya Texnologiyalar Nazirliyinə. İnformasiya Texnologiyalar Nazirliyi bunu götürməlidir. Rəsmi blankasında göndərməlidir Facebook'a ki, bu sözlərin Facebook'da istifadəsini biz qadağan edirik. Onlar da skript alanda bir tane platforma var, salırlar o platformaya. Burada senin hakkında bu pis söyüncü yazanda bir tane şikayet veren de otomatik. 2 dakikadan sonra sana mesaj gelecek ki, bəli, biz tapdıq bu Facebook standart normalarına ziddir. Hemen şahsın yorumunu sildi, özünü de blokladıq. Abi burada Azerbaycanlıların əleyhinə her şey deyirlər. Ə, gedib açın Bakıdakılar, gedin İnformasiya Texnologiyalar Nazirinin qapısını açın, orada kimi görsəniz, sıraviləri yox. Bütün kabinetlerde oturanların hamısının gözünün içine tüpürün. Nazirindən daxil. Nazirin içine bir 10 dəfə tüpürün. Göstərin aparın bunu. Ermənistanda olsaydı bir dakika bu telefonu o nazirin kəlləsində qırardılar ermənilər. Öz canım üçün. Bu dakika ona en pis formada işkence verirdiler. Öyleyin de təhqir edirlər sizi. Milleti təhqir edirlər. Ne kadar deysen xeyri yoxdur. Ona göre de siz bir tane söz yazan kimi, bu da adam atıbdır mənə.
Bu özelliği kullanman geçici olarak engellendi. 6 gün 5 saat. Bu da şikayet edildiler. 47 nəfərin artıq mesajını aldım. Burada baxan 47 nəfərin heç biri Əziz dostlar, 974 nəfər izləyir. Yalnız azərbaycanlılar, dünyanın istənilən bir ölkəsindən. Əgər zəng vurmaq istəyirsinizsə, sizin studiyada azərbaycanlılara. Все самолёты, которые находятся в воздухе, они все видны. Сейчас можно всё проследить. Покажите, пожалуйста, как тысячи арабов, сирийцев, которые на хрен не нужны сегодня в Азербайджане, где невероятный патриотический подъём. Где, собственно говоря, азербайджанская молодежь требует, чтобы им дали в руки оружие. И они хотят идти умирать на Физулинский фронт, на Джабраильский фронт. Ну, там, наверное, южный и северный, так, с двух сторон Карабаха, понимаете. Они возмущены бомбардировками и обстрелами Гинджи, Мингичевира и других населенных пунктов Азербайджана. Нафига Азербайджану какие-то непонятные архаровцы? У меня просто вопрос. Вот глава службы внешней разведки, он или не понимает, или вам докладывают неверно, ведь вы же спикером Госдумы были, либо вы находитесь на подряде у, так сказать, союзников из УДКБ, у армян, что ли? Мне вот просто интересно, зачем повторять такую хрень? Вот зачем логически Азербайджану нужны боевики из Сирии? Которые ему точно не нужны, потому что если даже какие-нибудь боевики подойдут сегодня к границам Азербайджана, они погонят оттуда азербайджанцев куда подальше, потому что сразу Макрон, главное, тоже. Или Нарышкин, хорошо, не армянский, с Макроном, что ли, вместе? Так полюбилась Франция, что Макрон сказал эту хрень, про, когда его Алиев попросил, или Ильхам Алиев, предъявите, говорит, факты, Макрон вообще понес какую-то околесицу, потому что фактов-то быть не может. Не нужны они Азербайджану, одни только проблемы. Нафига не нужны? Азербайджанцы все время пытаются как каких-то таких слабовольных, слабосильных людей, которые не любят воевать. Вот армяне якобы боевые такие ребята. Вы, я не знаю, давно не видели азербайджанцев, наверное. Я бывал в Азербайджане эти годы. Я могу сказать, что выросло целое поколение молодежи. Это подтянутые, образованные, подготовленные ребята, которые являются патриотами своей родины. Причем это не только тюрки, огузы, собственно, Азербайджана. Это и талыши, это и лезгины, это и авары, аварцы, это и удины, это и русские, это и евреи азербайджанские, и таты, и многие другие. Там много народов живет в Азербайджане. Вот Армения мононациональная страна. Вы там вряд ли найдете, кроме журналистов, каких-то иностранцев, там изредка, понимаете, разве кто замуж вышел там за армянина, туда приехал. Такие уже силы, которые пытаются превратить эту войну, объявить армян чуть ли не форпостом христианского мира, а азербайджанцев чем-то таким каким-то зловещим исламским экстремизмом. Но это, конечно, достаточно смешно звучит по отношению к Азербайджану, который является светским государством. И да, где очень много верующих, но это точно не государство исламского экстремизма, и точно азербайджанское государство не будет использовать никакие лозунги джихада для борьбы. Поэтому, а какую цивилизацию, собственно, представляет современное армянство? Давайте посмотрим. Гарик Мартиросян, а вот эти герои «Наша Раша», которые продюсировали армянские продюсеры, это что ли современная армянская культура? Эту цивилизацию они защищают. Я тут смотрел по телевизору в одном кафе, тут сейчас на Кавказе я нахожусь, посмотрел, там они какую-то мафию изображают, сидят. Ну, тошно смотреть. Может, Тигран Кеосаян с его программой на НТВ является той цивилизацией, которую вы защищаете. Поэтому, уважаемый Вардан, честно говоря, мне кажется, не стоит разжигать войну. Я думаю, что образованные, умные, цивилизованные армяне должны на самом деле встать на позицию, чтобы прекратить войну. Я думаю, что для армянского народа мир с Азербайджаном, открытые границы, торговля, свободное перемещение людей, товаров, денег,
гораздо выгоднее, чем постоянное превращение в пушечное мясо, Константин Волков, спасибо за донат, каких-то внешних игроков, допустим, России там, или Франции, или еще кого-то. Неужели вы хотите, чтобы армянской молодежь кидать в эту топку? Ради чего? Какой священной войны, какой священной земли? На этих оккупированных, в этих оккупированных районах Азербайджана, судя по тому, что нам показывают видео из Джабраильского района, стояли только воинские части. А если вы туда заселяли армян из других регионов мира, как Азербайджан об этом говорит, что туда заселяли райское место к югу от Карабаха в сторону Ирана, Зангелан, такая провинция, такой район, где в советское время жило около 2% армян. 97-96% было азербайджанцев, если в самом Карабахе, и очень важно, что Ильхам Алиев это признал, а азербайджанцев было 25%, это сказал президент Азербайджана, а армян было большинство, значит, то вот вокруг Карабаха, во всех районах, было подавляющее 96-98% азербайджанцев. Они оттуда изгнаны, и на их территории заселяют армян, привозя их из других стран. Армяне заселяются в Россию, в Краснодарский край, Ростовскую область, по Северному Кавказу, очень много. И армяне заселяют туда. Я ничего против армянского народа, естественно, не имею, как и против любого другого народа. Но вот эта попытка превращения войны территориальной, войну цивилизационную, которую я слышу от некоторых армянских деятелей, она совершенно чудовищная, она не имеет ничего общего, естественно, с реальностью. Максим, скажите, пожалуйста, что мешает договориться о том, что Армения уходит с 7 районов вокруг Карабаха, а Азербайджан снимает претензии по НКР? Только гордыня, только гордыня. Великие, они уже для себя сформировали, я же был в Армении и был даже в Карабахе, следуя Министерству иностранных дел Азербайджана, я там беседовал со всеми. Там неизменно говорили про Великую Армению, про древнюю священную землю, про то, что они противостоят туркам, турецкому нашествию, противостоят и исламу и так далее. Всю эту хрень они там несли на полном серьезе, поверьте. И многие, да, они получали при этом гранты. Карабахские армяне получали гранты, мне говорили, они вот из Америки, из Европы просто получали гранты. Промышленности там никакой нет, жить за счет чего непонятно, продолжалось в том виде. Потому что Пашинян — это война фактически. Он сразу понес такую околесицу, он понес такую чушь, и его риторика во внешней политике оскорбительная привела к таким последствиям, которые Азербайджан воспринял как неадекват. И провокации в Табузском районе этим летом для Азербайджана были крайне болезненны. Они поняли, что им просто нагло показывают, вот ваша труба, вот ваш газ, мы можем перерезать вам это одним выстрелом гаубицы точным, и вы тогда будете стоять на коленях. Азербайджан решил на коленях не стоять, а начать освобождение своей родины. И мне очень важно, что руководство Азербайджана подчеркивает, что это не война против армян. Если армяне со своей стороны постоянно педалируют тему, что это война против азербайджанцев, то Азербайджан постоянно говорит, эта война, виновником этой войны является руководство Армении, а не сам армянский народ. Мы не хотим никаких этнических чисток. Да и, собственно, их и быть не может, поскольку на оккупированных территориях армяне не живут. Почему вы не говорите про обстрел Степанакерта? 10 дней армия, которая 10 раз бюджет превышает противника, взяли Джабраил, есть опровержение, это большая победа. Обстрел Степанакерта, Константин Волков, это зона боевых действий. Степанакерт не обстреливают специально, как для того, чтобы терроризировать мирное население. Степанакерта, от линии фронта до Степанакерта, это, собственно, дистанция гаубичного выстрела или залпа из урагана или града. Вокруг Степанакерта расквартированы, базируется достаточно много боевых подразделений армянской армии, армии Карабаха, которые ведут огонь и получают ответный огонь. Вы, собственно говоря, исследуя ситуацию, увидите, что ни разу азербайджанская армия, хотя она имеет такую возможность, dostlar gördünüz ki Şevçenko ermənilərin dərsini verdi burada. Bunu göndərən dostuma çox təşəkkür edirəm, əziz dost, minnətdaram sənə. Ha, deməli dostlar bunu Azad Fikir YouTube kanalı göstərib mənə, göndərib mənə.
Yani Azad Fikir kanalında girip onun YouTube kanalında Azad Fikir kanalında siz bakabilirsiniz. Eğer isteseniz ben dostuma teşekkür ederim bu video için, bunu izlettiğiniz için. Böyle olan halde az dost sen ona YouTube kanalından bir yerde gönderirken de YouTube kanalında gösterir ki bazı adamlar aydındır bu makaronla. Tak, baxaq görək bir dost. Göstər bunu. Nədir bu görək? Hə dostlar, deməli bu ermənilərə satılan bu rus jurnalisti yoxdur. Onunla bağlı bir ifşa videosu var. Onu göndərib dostlar ki, mən sizə bölüşüm onu. Tanınızız da bu Var Gonzo yoxdur. Mən hiç maraqlanmıram bunun Var Gonzo'sundan ne inan ki, belə bir tip adamları reklam edir. Ama dostlar göndərib ki, bu ifşa videosudur. Bak. Ничего нет. Этот говорит, что за ним? Если приходит, говорит, Дмитрий, пора на шуточку, говорит, все хуйня. Дмитрий, как думаешь, лучше кто понимает? Я или Дмитрий? Я думаю, что лучше вы понимаете, Равашутович. Так я хочу молодец, вот это приятно, что ты понимаешь, что я лучше понимаю. Это приятно. А то, что ты делаешь херню, и я тебе открыто говорю, это не значит, что нужно сейчас со мной спорить и что-то доказывать. И не надо мне что-то доказывать. Я лучше тебя знаю, что делать и как делать. Ты слушайся, что тебе говорю я, и делай, что я говорю. Вот и все. А ты сейчас делаешь мне драмтеатр здесь, пытайся такой лезгинский драмтеатр устроить, бля. А, блядь, вот Дмитриев пришел, сказал. Ватанна пришла, сказала. Что, они что, понимают лучше меня? Хрен тебе. Понимали бы они... Вот, заткнись, блядь, сука. Ну тексты больше набирали репостов, по 1000 набирали. Так я тебе это и объясняю. Тексты уже никто не читает, никому это не надо. Ты слышишь, что я тебе говорю? Не надо никому. Люди смотрят только видео и читают короткий текст. Все, никому эти ваши тексты не нужны уже. Забудьте уже, блядь. Что ты, что Настя? Два туриста, я вам скоро создам отдел туризма, блядь. Дебилы. Дебилы. Еще оскорбляет, бля. Да, на самом деле дебилы. Бля, достал, Георгиевский. И все ettiler özleri birbirini. Aha, görək. Ermənilərin bir Polkovnik leytenantları öldürülübdü. Artak Vanyan öldürülübdü dostlar. Onu göstereyim. Artak Vanyan artık öldürülübdü. Gösterdim. Ona göre dostlarımız tak herhalde nisbi sakinçilikdir. Ordu kışlaya kışlaya gelir.
Yaxşı olar. Yorumlarınızı oxuya bilmirəm. Moskvadan salamlar və mənə çox sağ olun, təşəkkür edirəm qardaş, məndən də Moskvadakı həm yerlərimizə salam olsun, möhkəm olun, bir olun. Umukisini qoyun, yalnız ermənilərə dəstək verənlərə dəstək verməyin, yerdə qalan aramızda söz söhbət olan şəxslərlə münasibətlərimiz düzəldin. Daha Türkiye'den bir dost yazıp ki onun da Facebook'unu blokladılar. Bəli dostlar, indi bir dəqiqəlik bəzi şeylər var. Ermənilərin vandal hərəkətləri də olubdur, onu görürəm mən. Ermənilər vandal hərəkətləri ediblər. Türkiyə NATO verdi. Türkiyə bütün dünya birliyinə səsləndi ki, bu bütün dünya mediasına səsləndi və bütün dünyanın aparıcı dövlətlərinə səsləndi ki, Gəncəyə yapılan bu vəhşi saldırıyı kəsinliklə qınamaya və təqərləndirməyə çağırıyoruz. Ermənistanın Gəncə şəhərinə
Şimdi sizin yorumları okuyacağım. Görüş. Yaxşı dostlar, baxım sizin yorumlarınıza, görüm dostlarımız nə yazırlar. 660 nəfər məni izləyir, xahiş edirəm canlı yayımı paylaşasınız yorumlu qruplarda. Maraqlı faktlar varsa... Rüfət Sınaş, Radomiz Azərbaycana, Yavçin, Lübül Azərbaycan, Svabodna, Ukrayna, Svabodna, Fadbəs, nəsə olub? Yox, əladır hər şey. Hər şey əladır. Deməli, Rusiyalı jurnalist mənə mesaj atıbdır, dostlar. Qısa bir şey deyəcəm, bu Rusiyalı jurnalist ki var, Komsomolsk Pravdanı, deyir ki, bəs, mümkünsə o videonu sil. Yəni, bir dənə onu yazıb ki, mümkünsə o videonu sil. Mən sonra sənin vaxtın olsa, mən səninlə danışmaq istəyirəm. Hal-hazırda sənin hop, canlı streamivə baxıram. Mən onu dinləyirdim. Ona görə... Yox, biz o videonu silməyəcəyik. Yəni, bu deleted edit video. Что хочешь делать, даже не сможешь ничего делать. Görürsünüz, narahatdır. Səbəb nədir? Dezinformasiya yayıldı. Adam özü mənə mesaj atıbdır ki, İmkan varsa onu sil, mən də silirəm buradan. Qoy qalsın. Yaxşı olar ki, Azərbaycan kütləvi informasiya vasitələri də versin ki, o dezinformasiyadır. Çünki mənə mesaj atır. Əzuli xamilədir də, görürsünüz, dezo yayırlar ki, bunlar şey eləsinlər. Bir də bir məsələni göstərəcəm. Deməli, Ermənistan deyir ki, Azərbaycan xaricdən bayavik gətirir. Deməli, mən Separa Çaxalyan var, Gürcüstanda axtarışdadır, Separa Çaxalyan. Bax, hal-hazırda Qarabağdadır, onun şəkilini attılar mənə Gürcüstandan. Görün, bu Qarabağda vuruşmağa gedən dəstədir. Gördüyünüz bu Separa Çaxalyandır, bu Rozuskdadır, Rozuskda. Gürcüstandan aparır, görürsünüz, döyüşçüləri Ermənistana aparır. Baxın, bunun üzünə yaxşı-yaxşı. Muzlu döyüşçüdür. Qarabağda gedib vuruşmağa.
Rus jurnalisti yazır mənə, dostlar. O Hadrutla bağlı videonu yalvarır ki silim. Ona fikrimi ayırmışam, bir dəqiqə özür istəyirəm sizə. Так. Tamam, görə dostlar yazıb ki, ay qardaş, ay qardaş, ay, mən anlaya bilmirəm, mənə yazıblar ki, dostlar təzdən yazır ki, Varganzo yazır ki, Hadrut alınıbdır. Ay kişi, bu şəkil birincisi göstərirəm sizə, təkrar göstərirəm, ay siz necə adamsınız, ay sizə nə qədər izah etmək olar, ay kişi. Ay qardaş, bu şəkil internetə 2 ay bundan qabaq düşüb. Girin baxın. Bu şəkil, bu şəkil. İnternetdə 2 ay bundan qabaqdır. Hə, əgər bura baxın. Ay Azərbaycanlılar, ay adam balası, ay qardaşlar, ay sizə nə cür dildə deyim? Ay bunun üzünə şəkil qoyubdu bu. O şəkil 2 ay da bundan yox, 4 ay bundan qabaq çəkilən şəkildir. Bu isə başqa bir şəkildir. Bu 2 ay bundan qabaq çəkilən şəkildir. 2 ay bundan qabaq. Bu köhnə videoları. Ermənilər dezinformasiya kimi qoyurlar ki, ermənilər dezo kimi qoyurlar ki, Rus düşkünlüyü yaransın. Çünki Azərbaycan Hadrutu alıblar. Hadrutu alsalar o orada bayram eləyər. İndi mən burada dedim, o köhnə videodur. Mən təzədən gərək girəm indi YouTube-da yaşayam, canlı yayım gedir. Təzədən onu qoyam. Mən sizə göstərdim axı, qardaş, mən Azərbaycanlılar mənə təzədən təkrar göstərir ki, girin mənim bütün canlı yayıma baxın burada. Mən indi qapadıram. Mən qapatmaq üzrəyəm. Mənim canlı yayıma girin baxın, mən göstərdim. Rusiyalı jurnalist mənə bu dəqiqə indi yazır ki, mənim videomu sil oradan. Niyə onu ermənilər indi verdi sayta? Erməni məni izləyir, ya qardaş, burada yazan ermənilər hamısı Ermənistan xüsusi xidmət orqanlarının əməkdaşlarıdır. Ermənistanın Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin əməkdaşlarıdır. Burada elə belə erməni gəlib yazmır. Erməni elə belə gəlib məni dinləmir. Burada görün nə qədər erməni var. Baxın görün nə qədər erməni var. Erməninin şu gücü qutarıb gəlsin məni dinləsin. Erməni məndən aldı, getdi sıra həmin dəqiqə saytda verdi ki, güya ki falan jurnalist deyir ki, mən o 3 ay bundan qabaq olan videodur. Bəli, 3 ay bundan qabaq Hadrut bizdə döyülür. Girin baxın da var da o şəkil. Daha doğrusu 3 ay da yox, 2 ay bundan qabaq internetə düşən şəkildir. O videoda. Onu təzdən gətirib qoyub soxub ora. Nə olsun ki? Rusiyalı jurnalist deyirdi ki, Hadrut bizdədir. Hə, dedi. Hadrutun içində bir dənə rusiyalı jurnalist var idi. Bəx, nə dedim sizə? Dedim ki, bəs Ermənistan mediası niyə vermir?
Madam Hadrut alınıbsa, madam Hadrut alınıbsa, bir dəqiqə, Şuşan Stepanyan məni saldı bloka. Giririk təzdən Arayık Harutunyanın səhifəsinə. Görək, Arayık Harutunyan, ay kişinin oğlu, ay Azərbaycanlı, ay qardaş, bu Arayık Harutunyan, Arayık Harutunyan, özünü Dağlıq Qarabağda Qondarma Respublikanın prezidenti seçib, bax. Adam Hadrut ölkənin özünü Qarabağda prezident sayan Hadrutun alınmasını niyə bura qoymur ki? Bağışlayın, xətirimizə dəyməsin. Biraz məcburam, o mənə atan o adama bunu deyim. Və sən özünün ağlın yoxdur, onda özünü nə sanırsan? Sən məni niyə burada vaxtımı arırsan, məni burada danışdırırsan? Sual verirəm, bu adam özünü Dağlıq Qarabağda ermənilərin prezidenti elan eləyibdi. Dağlıq Qarabağda qondarma rejimin prezidenti Arayık Harutunyan. Bu adam 4 saat bundan qabaq post paylayıb. Nə paylayıb? Görürsün, həkimlərlə danışır, yaralılara baxır. Sonra nə paylayıb? 9 saat bundan qabaq da belə bir post paylayıb. Pres konferensiya verir. Bu müharibə ilə bağlı. Sonra nə paylayıb? 21 saat bundan qabaq Hadrutun girəcəyindən bir post paylayıbdır. Girəcəyindən yox, Hadrut tərəfdən. Görürsən, Hadruta da baxır. Bu Hadrutla heç... Hadruta baxır hələ binokulla. Azərbaycanlılar, qardaşlar, burada ermənilər də baxır. Siz məni danışdırırsınız, incimeyin. Belə savadsız adamlara cavab vermək halında da deyiləm. Əgər Dağlıq Qarabağın özünü lideri sayan bir ermənisi onu burada yazmırsa, demək o dezinformasiyadır. O bunu niyə bura qoymur? Çünki elə şey yoxdur. Buna 2 saatdan sonra dünya birliyi gülər. Ki, sən trolluq edirsən, köpək oğlum, sən trollsan. Bəli, o jurnalistlərə pul verirlər, yazırlar. Nə olsun ki? Gəl bir dənə Hadrut lövhəsi düzəldim sənə. Hökumətdir, bunlar hökumətin əlindədir. Nə var ki? Hadrut lövhəsi düzəldim, get apar Şamaxının mədrəsə kəndinin girəcəyində vur Hadrut, oradan da şəkil çək. Hadrut alınıb, geçsin Hadrutun içindən, Hadrutun sel sovetinin içindən hərbiçilərlə desinlər, bax biz buradayıq, ayın filanıdır, bu da ayın tarixi telefonda. Bax bu da Hadrut rayonu, Azərbaycanlılar da oradadır. Biz necə göstəririk? Azərbaycan bayrağını parıb vurmadı şeyin başına, talışda. Gürsün göstərsin də desin ki, bax biz gəldik təzdən bayrağımızı astıq. Hanı? Mən təkrar göstərirəm onu. Dostlar, təkrar göstərirəm sizə. Baxın. Efiri qapatmaq istəyirdim, amma məcbur oldum. Ki bunu bəzi təzə gələnlərin xətirinə... Evi yoxdur. Mənim üçün problem deyil, sizə bunu başa salmaq. Amma təzdən deyirəm. Dezinformasiyalara uymayın, belə şeylərə getməyin. Bu yaxşı şeylər deyil. Dezinformasiya yaymaqla məşğulsunuz, çoxunuz. Arkadaş, bu adam deyir ki, mən Hadrutdayam. Bu deyir, Hadrutdayam. Hadrutda belə yer yoxdur. Görürsən, bu yol düşür gölə. Göldür. Bu da meşələrdir. Dağ da yoxdur. Hadrutda göl yoxdur. Siz nə cür adamsınız? Bir xəritəyə aç bax da, başın işləsdə. Qadrut, который по заявлению президента Азербайджана находится под контролем азербайджанской армии, однако, как вы видите, это совсем не так. Сейчас в городе не осталось боевиков, которые заходили сюда прошлой ночью. Они все вышли в горы, в леса, и сейчас идет... Her neyse. Onu diyen adam bana deyir ki, o videonu sil oradan.
İndi gəlirik. Gəlir çıxırıq. Həmin adamın real videosuna. Gördünüz onun Hadrutun yerini necə olmasına. İndi gəlir həmin adamın dünən yox dünənki çıxışına. Niyə görə onu məcbur eliblər? Deyirəm sizə. Bax bu Hadrut buradır. Bəli. Mən demirəm ki bu deyil. Bu Hadrut budur. Выдавливает из города диверсионные силы азербайджанских войск. Вот за моей спиной. Dostlar, görürsünüz bu adamı? Siz burada göl görürsünüz. Gəlin sizin yanınızda. Bax. Yazıram Hadrut. Hamımıza göstərmək üçün. Gəlirik kartaya. Bu da sənin Hadrutun. Buyurun. Mənə burada göstərin göl. Bütün Hadrutun şəklidir. Bak, bütün Hadrut. Burada göl var. Bu Hadrutdur. Bak, Hadrut budur. Hadrut rayonu budur. Bəli. Bu Hadrutun videosudur. Hardadır burada göl? İstəyirsiniz saxlayın baxın. Göl var burada. Bundan başqa Hadrut yoxdur. Bu Hadrut. Bu da Hadrutun kosmosdan görünüşü. Var burada göl. Bundan başqa Hadrut yoxdur. Bu kosmosdan bula belə verilir. Hadrut, ətraf dağlıqdır. O gördüyümüz nə idi? Düz. Bu da Hadrut. Baxın, Hadrut budur, burada. Baxın, lap olan şeyini, buradan oyana yoxdur. Bu Hadrutdur, bax, bu da bu dağın arasında Hadrutdur. Valla ben söz tapamıram ya da 50 tane adam gönderir ki ay Hadrut bizde qardaş bu dezinformasiyadır. Bu informasiya müharibə ilə bağlı informasiya müharibəsi də gedir. Ermənilər bizə qarşı dezinformasiya yer. Sən erməninin informasiyasını neynirsən ki? Ordu birliği oradadır bu qədər. Bizim ordu birliği oradadır. Mən sübut qoyuram. Belə sübutları varsa buyursunlar, gətirsinlər, qoysunlar ortaya. Gülşen Guleyeva, zakazal fişe problemi. Müharibədə bir karşı tərəf bir yerin ərazisini qaytarırsa, bu dəqiqə Hadrut alınsa, Arayik Harutunyan, o Qarabağdakı separatistlerin lideri. Bu dəqiqə şeyin içindən bayram eləyərlər. Bu dəqiqə zurna, qaval, opşum, oynaşarlar ki Hadrut aldıq. Bağlayaq da bu temanı. İndi kimin savadı yoxsa da mənim bundan bağlı yormasın. Mən sübut elədim bu videoya, baxın, yayın videonu. Ermənin dezinformasiyasına inanırsan, get inanırsan. Salam, axşamınız xeyir olsun dostlar. Ark Sadoyan Komamat Beyran Şaşdan. Uzunmuz? Eşqınoq. Qıllar eskıloq. Sizi o belə yandıracaq, bak, paskurdalar. O belə öldürəcək sizi, məhv eləyəcək sizi.
Məsələn, Talış kəndi deyirik ki, bizdədir. Bak, belə Talış kəndini belə verirlər. Göstərirəm, baxın. Biz deyirik Talış kəndi bizdədir, ermənilər də deyir bizdədir. Buyurun, baxın. Selo Talış, Martakertski rayon, Agderinski rayon, o. Baxın. Bak, biz kəndin içindən çəkiliş belə verilir. O Talış. Talışda Azərbaycanlılar. Bax, mən bu memorialı göstərmişdim də, yadınızdadır. Bu Azərbaycan bayrağı. Bu erməni tankı, baxın. Baxın, bu dokazatelstvo budur. Ermənin dokazatelstvası varsa, geçsin belə çəkiliş eləsin. Deyək ki, bəli, bu kənd bunlardadır. Bundan oyanası var. Deməli, adamın əlində kamerası var. Adamın əlində hər şey var. Amma nədənsə bir dənə kəndin girəcəyində bir dənə trafaret qurublar. Yox, bir dənə şəkili var. 2 ay bundan qabaq bir şəkil çəkdirim. Ya 2 ay bundan qabaq ki, videonu qoyur, deyir ki, Martakert falan filan Esman Behman. Böyle şey keçmir. Mən 1-ci Dağlıq Qarabağ müharibəsinin burada videosunu bura qoysa mənə gülərlər. Biz necə ki indi o videolara gülürük. Deməli İlahiyeva Reyhan xanım yazır ki, mən yoruldum artık bundan. Elə də o qədər adamlar var ki, anlamır və yaxud da görür, onu pis təsir edir, onları da qınamıram. Amma məsəl bundadır ki, ermənilərin əlində onik neto dokazatisi var, pravilə qalır, bəri buram. Bir dənə dokazatisi var. Aparıb, demək ki, Ağdərənin kətlərinin birində, ermənilərin əlində olan kətlərinin birində. Ya budur, Jit, Qadruti, Kuto... Fise. Valla bir dənə erməni kızı bizə dəstək verir. Anait Hofsepiyan yazır ki, mən Hadrutda yaşayacağım. Azərbaycanlılardan kim istəyir bizdən yaşamaq? Fise bu dedicid. Hadi bakalım sana. Na 5 minut vaşli papali kalso. Kto vaşli papali kalso? Kto? Ha? Tamam dostlar, mən canlı yayımı kapatmaq zorundayım. Birazdan təzdən təkrar sizlə bir yerdə olacağım. Canlı yayımı paylaşın. Xahiş edirəm sizdən. Qruplarda paylaşın, bəyənin. Bir neçə saatdan sonra təkrar görüşmək üzrə. Allaha emanet olun. Sağ olun.